Getdim mən Əsərə dedim, qayıtdım mənə ki, şəhid mənim şəhidim deyil. Şəhid Bayxanlı şəhiddir, Bayxanlı zəhmət çəksin, düzəlsin. Belə rüşvət alıb yiyirsən. Buna rüşvət pulu lazım deyil, sadəcə köməli ilə icra başçısından xahiş ilə mən də icra başçısının qəbuluna, Rafi Cəlilovun qəbuluna gedəndə məni qoymayın. Kanalımıza Cəlilabad rayon sakini Cəfər Balaşov müraciət edərək bildirir ki, Əl-Əsəd Həsənov adlı şəxsə müraciət edərək bir neçə şəhidimizin xatirə gülşəsi hazırlanması barədə yardım istəyib. O iddia edir ki, Əl-Əsəd adlı şəxs isə buna cavab olaraq mənim şəhidim deyil, kimin şəhididirsə o da düzəltdirsin deyib. Şikayətçi kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək bu məsələnin diqqətə alınmasını və köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq adı çəkilən şəxsin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Salam edəşim, yenə də hamınızı salamlayıram. Mən Cəlilabad rayonunun Bayxanlı kəndindən. Mən Həsənov Əl-Əsəd Cabbarovundan. Getdim dedim ki, bəs bu plakatı çıxardaq, bu şəhidlərimizdir, bizim qardaşlarımızdır. 2020-də Məmmədov Rəvan şəhidimizdir. 94-cü ildə Əliyev Elçin Təvəkkül olur, şəhidimizdir. Bax, bu 4 qardaşımız 4-də şəhid olur. Və bəs mən getdim Əl-Əsədə müraciət edim ki, Əl-Əsəd müəllim, bu plakatı düzəldək, Bayxanlının da bu şəhidləri, məsələn, su plakatı olsun da bilirsin, yəni, bizim balacalarımız da baxsın, fəxr eləsin ki, sabah onlar əskəri gedəndə ürəklə geçsin ki, bəs bizim milli qəhrəmanlarımız var, bizim şəhidlərimiz var. Getdim Əl-Əsədə dedim, qayıtdım mənə ki, şəhid mənim şəhidim deyil. Şəhid Bayxanlı şəhiddir, Bayxanlı zəhmət çəksin, düzəlsin. Bəs mən də getdim kariyerdə daş atıb, öz cibimin vəsaitlə bu şəkilləri çıxartdırmışam. İndi mən gedib yenə müraciət elədim ki, bəs mənə köməli ilə bunun turbalarını alaq, belə rüşvət alıb yiyirsən. Buna rüşvət pulu lazım deyil, sadəcə köməli ilə icra başçısından xahiş ilə mən də icra başçısının qəbuluna, Rafi Cəlilovun qəbuluna gedəndə məni qoymayın. Deyib ki, mən özüm düzəldəcəm. Mən də gedib təzədən müraciət edəndə ki, bəs bu plakatı düzəltmək lazımdır, artıq mən 6 aydır bunu çıxartdırmışam. Qaydın mənə deyir ki, get əlimdən gələn arda qoymayın, düzəldə bilirsən, düzəldə bilirsən, mənliyi görür, mənim şəhidim deyil. Bəs Əl-Əsədin oğlu gedib belə şəhid olmayıb axı. Əl-Əsədin oğlu komsomol olub, bu müharibədə də getməyib, o birisində də getməyib. Mən gedib indi işçilərdə mənə deyir ki, təcrübən yoxdur. Bəs mən gedib erməni ilə üzbəüz duranda, ön cəhbədə duranda mənə deyən yox idi ki, ay bala, sənin təcrübən yoxdur, niyə qabaqda durubsan? Və belə olmaz axı, bu, cənab prezident, sizdən xahiş edirəm, dəfələrlə xahiş edirəm. Bu bizim şəhidlərimizdir, bizim şəhidlərə olan hörmətimizdir. Biz də deyirik ki, plakat olsun, Bayxanlıda bu gəlib gedən də desinlər, bəli, bu da Bayxanlı milli qəhrəman oğlanlarıdır. Bunlar da qəhrəman oğullarımızdır. Bəs mənim uşağım indi sabah nədir bu daha da? Buna baxıb fəxr edib getməlidir, qabuğda əsgər yetişdirəm mən də. Mən də əsgər yetişdirirəm. Mən də bir əsgər anasını saxlayıram. Axı, belə olmaz axı. Əl-Əsədə deyəndə Əl-Əsədə mənə qayıb ki, səni atdırıram, səni belə eləyərəm. Mənim adamım güclüdür. Niyə? Səbəblə, demək mən burada şəhidlərimizin plakatını düzəltdirəm, mən atdırır içəri. Niyə görə? Deyir, mənim adamım güclüdür, məni dövlət seçib bura. Mən rüşvət də yeməliyəm, belə də eləməliyəm. Niyə? Səbəblə.